Məlum olduğu kimi, Dövlət İmtahan Mərkəzi martın 5-də tam, yəni 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirmişdi. DİM-dən verilən məlumata görə, imtahanlar 29 şəhər və rayonu əhatə etmişdi. İmtahan keçirilən şəhər və rayonlarda ümumilikdə 211 imtahan binası, 3741 imtahan zalı ayrılmışdı. İmtahanların idarə olunmasına 211 ümumi imtahan rəhbəri, bunlardan 602 imtahan rəhbəri, 4647 nəzarətçi müəllim, 521 buraxılış rejimi əməkdaşı və 211 bina nümayəndəsi ayrılmışdı. Çilov adasında yerləşən məktəbə imtahan rəhbəri və materialların daşınması Azneft İstehsalat Birliyinin helikopter vasitəsilə həyata keçirilmişdi. Həmin imtahanda 50498 şagirdin iştirakı nəzərdə tutulurdu. İmtahanda 20 nəfər fiziki məhdudiyyətli abituriyent də iştirak etmişdi. Abituriyentlərin rahat şəkildə imtahan verməsi üçün imtahan binalarında xüsusi zallar ayrılıb, gözdən 50-lər üçün fərdi nəzarətçilər təyin edilmişdi. İmtahanda iştirak etmək üçün tələb olunan sənədləri qaydasında olmayan, şəxsiyyət vəsiqəsini evdə unudan, etibarlılıq müddəti başa çatan, şəxsiyyəti təsdiq edən sənədin surəti ilə imtahana gələn və ya vəsiqəsində şəkli olmadığı üçün məktəbdən verilən şəkildə arayışı özü ilə gətirməyən şagirdlər də olmuşdu. Dövlət İmtahan Mərkəzi bildirir ki, növbəti imtahanlarda iştirak edəcək şagirdlərə bir daha xatırladırıq ki, sənədləri ilə diqqətli olsunlar. İmtahana gələrkən buraxılış vərəqəsini, şəxsiyyəti təsdiq edən sənədin əslini, şəxsiyyət vəsiqəsində şəkli olmayan şagirdlər isə digər sənədlərlə yanaşı təhsil müəssisəsi tərəfindən verilmiş və fotoşəkilləri yapışdırılmış arayışı da gətirməyi unutmasınlar. Qeyd olunur ki, martın 6-sından etibarən Dövlət İmtahan Mərkəzində imtahan protokolları və cavab vərəqlərinin emalına başlanılıb. İmtahanlarda istifadə olunan yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması uzun müddət tələb etdiyindən nəticələrin yaxın bir ay ərzində, yəni imtahan günündən təxminən bir ay sonra elan olunması nəzərdə tutulur. Buna əsas səbəb kimi ortada 10 gün müddətində Novruz bayramı ilə əlaqədar olaraq qeyri-iş günlərinin yerləşməsi göstərilir.